Salam uşaqlar, bugün sizə funksiya bölməsinin test 2022-ci ildə olan funksiya bölməsi, ən axırıcı bölməsi olan funksiyaların qrafiklərinin qarışıqlı vəziyyətini izah edəcək. Bundan da funksiya bölməsi tamamilə qurtaracaq. Növbəti həftədən trigonometri mövzusu və loqar mövzularının izahını verəcək. Kanala abunə olub paylaşmağı unutmayaq ki, hər kəs yararlana bilsin. Birinci sual. Funksiyanın qrafiklərinin kəsmə nöqtəsini tapın. Şurada funksiyanın qrafiklərinin kəsmə nöqtəsi deyirsə, Y'ler eyni olduğundan beraberleştirin. Mənfi 2 kısa 7 beraber x plus 2. Olur mənfi 2 kısa x beraber 2 plus 7'ye. Mənfi 3 x beraber 9'a x beraber mənfi. X'in kıymeti mənfi yapar. Liboyunu yerine koysak. Mənfi 2 bırak mənfi 3 çıxa 7. 6 çıxa 7 beraber mənfi 1. Cevabımız ne olur? Mənfi 3 x'imiz y'imiz de mənfi 1. Cevap B variantı. İkinci sual. Funksiyanın grafiğinin yeni kesişme nöqtəsini tapın. Yeni beraberleştirdik. Yeni x dəyəri sola. Ədədlər sağa. Mənfi 2 x beraber 8 x beraber mənfi 4. X'i mənfi 4 kıymetini apar yerine koyduk. Mənfi 16 ilir. Cevap mənfi 4, mənfi 16. C variantı. Üçüncü sual. Xətti funksiyalarının hansının grafiki digərlərinin hamısının grafiki ilə kəsişir? Kəsişmə olması üçün şöyle yazıda saxlayın. Y bərabər k1 x plus b1, y bərabər k2 x plus b2 də. Əgər k1 fərqlidir k2 olarsa, biri digərlərlə kəsişir. Bu da yalnız, məsələn, burada k2-dir. Variantlarda iki gəl hamısının fərqli olar. B variantının fərqli, C ilə fərqli, amma D ilə eynidir. Ona görə olmur. Mənfi 2-də eyni qayda, C ilə olmur. Ona görə də yalnız cavab E variantındakı 5 fərqli olur həm 2 ilə, həm fərqli olur mənfi 2 ilə. Ona görə cavab E variantı. Dördüncü sualda həmin suallardan biridir. Qrafik ilə kəsişir. Burada da baxırıq ki, mənfi 2 3 ilə fərqlidir. Ama burada A variantında mənfi 3'dür, B'də 3'dür, C'də 6'dır, D'da mənfi 3'dür, E'də müsbət 3'dür. Mənfi 3'dən 3'lər yox, yalnız bunlardan fərqli ədəd olan 6'dır. 6 hamısının fərqli, onu görə cavab 4'də C variantı. 5-ci sual. Funksiyanın qrafiklərinin kəsişmə nöqtələrinin koordinatlarını tapın. Yeni yeni bir proses x-ə bərabərləşdirir, yəni y sağ tərəfləri. 2 çıxa 9'a, x kvadra çıxa 4, 2 çıxa 2, 2 plus 9 beraber 0'a, x kvadra çıxa 6, x plus 9 beraber 0'a. Bu da müxtəsə vurma sütununa göre 2 çıxa 3'ün kvadratıdır. Onda 2 çıxa 3 beraber 0, x beraber 3'e. X 3 ise avtomatik y beraber 3'ün kvadratı, çıxa 4 vura 3, bu da 9 çıxa 12, mənfi 3. 3 mənfi 3 nöqtəsi 5'e 1. 6-cı sual, yine düz kətinin kəsişmə nöqtəsi, yine mənfi x kvadrat plus 4x beraber, yine 4x çıxa 9'a. Burada mənfi x kvadrat plus 4x çıxa 4x plus 9 beraber 0. 4x'ler gedir. Qaldı mənfi x kvadrat plus 9 beraber 0'a. Buradan x kvadrat beraber 9'a. X'e beraber hem x1 3, x2 mənfi 3. 1'e 3 apar yerine koyuyor. Məsələn, ikinci de qalq. 4 vura 3 çıxa 9. Y1 beraber 3'e. Bir de Y2'ni tapırıq. 4 vurak mənfi 3 çıxa 9. Mənfi 21. 3. 3 ile 3. Bir de mənfi 3 ile mənfi 21. Deyir cevap A variantı. 7. sual. Funksiyanın grafiklerinin kəsmə nöqtələrinin abscislərini tapın. Eyni bir prosesdir. Funksiyanın kəsmə nöqtəsi metodlarını beraberleştirdik. Olur x üstü 4 çıxa 8 x kvadrat plus 12 beraber 0. Şurada buradan x kvadratını bir t desek olur t kvadratı çıxa 8 t plus 12 beraber 0. Buradan biyetə göre t1 plus t2 beraber 8 t1 bırak t2 beraber 12. Onda t1'imiz eləyir 2 t2'imiz eləyir 6. Və bu qiymətləri gətirib qoyduq yerinə x kvadrat bərabər 2, x bərabər plus minus kök 2,
Eyni kayda x kare beraber 6, x beraber püs minus kök altı 6. Cevap püs minus kök altı 2 ile püs minus kök altı 6. 7. soru variantı. 8. soru eyni bir prosesi yine beraberleştirdik. X4 çıkar 8 x kvadratı plus 15 beraber 0'a yine yeni bir proses. X kvadratını t değeri yine t kvadratı çıkar 8 t plus 15 beraber 0'a. T1 plus t2 beraber 8'e. T1 ve t2 beraber 15'e. Köyler cevabı 8. Köyler cevabı 8 ise bu olur. T1'imiz 2. Yok, T1'imiz 2 yok. Köyler cevabı 8, köyler arası 15'te T1'imiz 100, T2'imiz 5. Onda x var 1'e beraber ise x beraber plus minus kök altı ise 1'e x var beraber 5'e 1'e x beraber plus minus kök altı 5'e. Kök altı 3 ne? Kök altı 5. 8'e varyantı. 9. Fonksiyon grafiklerinin kesişme noktasının koordinatlarını tapın. Şurada yeni kayda. Kök altı 2x plus 4 beraberdir. X 2'ye. Her tabin kvadratı yükseldir. Kök kesin diye. Birincinin kvadratına kök yedir. İkincide muhtese vurması. X kvadratı çıkar. Hasinin ikimisi de. Hasin 2x. 2 ile ben 4x plus 4. Hamza sağa kesilir. Çıxar 4x plus 4. Çıxar 2x. Çıxar 4. Beraber 0'a. 4'ler ise olunur. Olur x kvadrat sağa 6x beraber 0'a. X 0'a x sağa 6 beraber 0. Onda x'imiz 0. X1'imiz 0. X2'imiz ise 6. Getir koyduk yerine. Y1 tapa. Y1 beraber 0 kalanda 0 çıxar 2 mənfi 2 y 2 beraber 6 çıxar 2 6 çıxar 2 beraber neyse 4 0 kalanda 2 edir ama burada uşaqlar 0 noktasını geldi buraya mesela x'e 0 verende y kaldı mənfi 2 burada alır ama burada sıfır verende alır sıfır verende alır ki kök altı 2 burası 0 plus 4 kök altı 4 ondan çıkır 2 burada ise sıfır verende menfi alır onda sıfır noktalarını götürmürük sıfır noktalarını götürmürük sıfır verende burada ödedi burada ödemedi onda x1'in 0 ve y1'in kıymetini götürmürük neye götürür x2'ye 6 verende y2'ye alır 4 alır. Ona göre de cevap 9 avayın. Çok dikkatli olmak lazımdır bu tip suallara. 10 sualları eyni kayda. Kök altı 4x plus 9'u beraberleştirdik x 3'e. Buradan her tabin kuvveti yükseldirir. Olur 4x plus 9 beraber x kvadra çıkar 6x plus 9'a. Hamsını sağa kesiren de. Buradan alınır ki x kvadratı çıxak 12 beraber 0'a x bırak x 10 beraber 0'a x 1 beraber 0'a x 2 beraber 10'a yine de bakarsınız 0 verende buradan 3 çıkar buradan 0 verende mevzu olur onca 0 cevabını götürürük neye götürür x 2'miz 10 kıymetinde göre y'sini alır 10 kıymetinde 10 çıkar 3 10 çıkar 3 beraber 7 onda 10 kıymet, x'in 10 kıymetli y'ni alır 7. Cevap C variantı. 11. sual. Düzkatlerin kesişme noktası ordinat ok üzerindedir. Şu an yazıda sağlayın. Düzkatlerin kesişme noktası ordinat ok üzerindedirse evvelce bulan kesişme noktasına göre beraberleştirdik. Bunlar beraberleştirdik. Şöyle bir misal yazarak olduğu kimi. Menfi 4 x plus a kvadrat çıkart 4'e. Şu an ordinat ok üzerinde değilse yazdı sakın. Ordinat okunda atsa ordinat da atsa apsisi 0'dı. Apsis ok üzerinde ise ordinatı 0'dı. Yani x'in yerine 0 yazdır. Bak 0 yazdığını bu gelir. Bu gelir. Yerine kaldı.
Yerli qalın faydaları hamısı sağa keçirik. 3A kvadrat çıxaq 4A, çıxaq 2A kvadratı plus 3A, çıxaq 6 bərabər 0. Buradan da alınır ki, A kvadratı çıxaq A, çıxaq 6 bərabər 0. Biyyətə görə təyinin köylər cəmi. 1, köylər hasili, mənfi 6. Bu da hansı ədədlərdir? Bunlar da bizim 3 ilə mənfi 2. Cavab D variantı. 12-ci sualda yenə də eyni qaydadır. Yenə də bərabərləşdirir. Kəsmə nöqtəsi dediyinə görə. Yenə oradan toxun üzərinə deyirsə, absis 0-dır. Yenə getdi absislər. Hamısını da sola keçiririk. A kvadrat alınır, plus 4'a çıxaq 5 bərabər 0'a. Viyyətə görə köylər cəmi. Mənfi 4, köylər hasili mənfi 5. Bu da hansı ədədlərdir? Bu da bizim mənfi 5 ilə müsbət 1-miz. Mənfi 5, müsbət 1, o da 12 ilə cavab B variantı. 13-cü sualda K və B-nin hansı qiymətlərində hiperbolası bu düzqətdi mənfi 4 nöqtəsindən keçir. Mənfi 4 nöqtəsindən keçirsə bu qiymətlər hər ikisinə aiddir. Onda yuxarıdakindən 4 bərabər K bölü mənfi 6 yazıram. Aşağıda da Y-nin yerinə 4 bərabər K olaraq mənfi 6 plus B yazıb həll edəcək. Buradan K-nı tapıram ki, K bərabər mənfi 24. K mənfi 24 qiymətini gətirib yerinə qoyuram. 4 bərabər mənfi 24 olaraq mənfi 6 plus B. Onda B bərabərdir. 4. Burada dedim mənfi 6, 12, 144, müsbət 144. Sola keçirir. Orada 4 çıxa 144. Onda B bərabərdir mənfi 140'a. K-nın mənfi 24, B-nin də mənfi 140 olan cavabı E variantında. 14-cü sual yenə. Hiperbolası və Y bərabər 3x düz xəttin kəsmə nöqtələri arasında kəsmə nöqtələri deyir. Və də kəsmə nöqtələrindən x dəyər tapırıq. Buradan alınır ki, 3-dən 12-ci qaldı 4. Bura vaçanda olur x kvadrat bərabər 4-ə. X bərabərdir. X bərabər iş olar. 2. X1 bərabər 2. X2 bərabərdir. Mənfi 2. Və bu qiymətləri gətirib yerinə qoyuruq. Onda Y1-imiz bərabərdir. 12 bölü 2-yə. 6-ya. Y2-imiz bərabərdir. 12 bölü mənfi 2-yə, mənfi 6-yə. Bunlar deyir ki, kəsmə nöqtələri arasındakı məsafəni tapın. Birinci koordinatımız oldu nə? Birinci koordinatımız oldu 2, 6. Məncə A1 koordinatımız. A koordinatımız oldu, məsələn, 2, 6. İkinci koordinatımız oldu mənfi 2, mənfi 6. Bu iki nöqtə arasında məsafəni də deyirsə gər, İki nöqtə arasında məsafə A1, A2 bərabərdir. Modula yazdığı məsafə. Kök altında X2 çıxa X1-in kvadratı. Plus Y2 çıxa Y1-in kvadratı. X2-miz kök altında mənfi 2 çıxa X1-imiz 6-nın kvadratı. Plus Y2-miz mənfi 6 çıxa 6-nın kvadratı. Mənfi 8-in kvadratı 64. Plus mənfi 12'nin kvadratı edir 144. Burada şunu səhvəl edir. X2 çıxa X1 dəyəndə mənfi 2 çıxa 2 edir burada. Sonra gəlb ala bilməyəcək cavabı. Onda burada avtomatik edir ki bizdə. Mənfi 4'ün kvadratı 16. Burada da kök altı 160. 160'dan da köyünə çıxa bilər. 160'da yaza bilərik ki 16 vuram 10 kimi yaza bilərik. Ondan da kök çıxır 4 kök altı. 160'da da burada bir yana səhv eləmiş ki ona göre cavabı alınmırdı. 14'dir. 15-ci sual. Düz xətlərin kəsmə nöqtəsi o y oxu üzərindədir. Əvvəlcə düz xətlərin kəsmə nöqtəsi deyirsə əvvəlcə bərabərləşdiririk. Bərabərdir. 2m2 plus 9m çıxar 3 y çıxar 1.
Kəsmə nöqtələri oy qrafı üzərindədirsə, onda bunun avtomatik x-i 0 olur. Absoluna üzərində oy qrafı üzərindədir. Dedim ki, x bərabər 0, 0 qiymətini gətirib yerinə qoyuruq. Bunlar gedir. Yəni evə 0 olan kimi bunlar gedir. Həmçin bu da gedir. Və sonra da M-in hansı qiymətini deyirsə, M-in hansı qiymətini deyirsə, ümumiyyətlə əvvəlki ifadədə M-in hansı qiymətini deyirsə, 3M-i girik, çıxaq 4, bərabər 0-dan. Ya istəsə o cür yaza bilərik, və yaxud da istəsə, və yaxud da istəsə, Y-in qarşısındakı əmsalları bərabər əşirə bilərik. Orada səhv etməmək üçün, ümumiyyətlə səhv etməmək üçün, 3M-i girik, çıxaq 4, bərabər 0-dan. Buradan Y-i tapırıq. 3M, Y bərabər 4-ə, Y bərabər 4 bölü 3M-ə. Eyni qaydanın, bu bir ifadədir, yəni 9M çıxaq 3, Y çıxaq 1 bərabər 0-a. Buradan alınır ki, Y bərabər 1 başı yerdən 1 bölü 9M çıxaq 3. Yəni Y-lərdə eyni olsun və yalnız M qalsın. 4 bölü 3M bərabərdir, 1 bölü 9M çıxaq 3. Bu nə vurvatır uşaqlar? 4-ü vururam 9 demə olur. 36M çıxan 12 bərabər 3M. Bu deyir 36M çıxan 3M bərabər 12-yə. Buradan da alınır ki, 33M bərabər 12-yə. M bərabər 33-də 12. O da 3-ə xüsusə geçsə 11-də 4. 11-də 4 cavabı da yalnız B variantındadır. 15-də cavab B variantı. Yəni, x-lərin yerinə 0 qoydum, y-ləri tapdım, məzmun belə ibarətdir və o, axırda da m-ləri bərabərləşdim, m-i tapdım. Bax, eyni sual 16-da da yazar. Yenə, o, x-ox üzərində olarsa, demək, avtomatik y-ləri 0 verib, demək, neyini izləyib, ya ki, misalın tərsdir. Bu səfər x-i tapıb, m-ləri yeni tapacaq. Yəni, y-lərin yerinə 0 yazırıq və hər birinin ayrıca 0 edirik. Y-lərin yerinə 0 yazılımda çıxaq 6 bərabər 0, burada da yeni qaydı, 3mx plus 2 bərabər 0. Çünki Y-in yerinə 0 olur. Bu da 0 olur, bu da 0 olur. Onda olur ki, buradan X bərabər 1 başı 6 bölü 2 çıxarıyım. Burada da X bərabərdir. Mənfi 2 bölü 3. Bərabərləşdirir. 6 bölü 2 çıxarıyım. Bərabərdir. Mənfi 2 bölü 3. Şurada bunu batırıq. 18-im bərabərdir. Mənfi 4 plus 2. 18-im çıxar. 2-im bərabərdir. Mənfi 4-də. 16M bərabərdir, mənfi 4-də, M də bərabərdir, 16-da mənfi 4, o da bərabərdir, mənfi 4 təbirə, yəni mənfi 0-dan 125. Cavab A variantı. 17-ci sual, funksiyanın qrafikinə simetrisi düşürür, koordinat başlanırsa. Birinci funksiyanın qrafikini qurmaq üçün yazıda saxlayın. M və N tapmaq, çünki funksiyanın qrafiki bundan qabaqki bölmələr demişəm ki, kvadrativ funksiyada baxa bilərsiniz. Funksiyanın qrafikində təpə nöqtəsinin koordinatlarını tapırıq. M-in. M-in üstürü mənfi 1 bölü 2 aydı. Yəni mənfi 9 bölü 2 vuraq 3. Yəni bu deyir mənfi 9 bölü 6. Yəni mənfi 1 tam onda 5. N-in qiyməti 4 asə 4 vuraq 3 vuraq mənfi 7. Çıxaq 9-un kvadratı bölək 4 vuraq 3. 12-in mənfi 7 vuraq. Mənfi 84 çıxaq 81 bölək 12. Mənfi 165 bölü 12. Burada rəqəmlər cəmi 3-ə bölünür deyə. Yəqin ki, 3-ə xüsusə gecək. 4. 4-də bu da mənfi 5, 11, mənfi 55. Bu da təxminən edir ki, bizdə mənfi 13-dən 175 ilə edir. Şəhə, bunun təpə nöqtəsinin koordinatları oldu. Mənfi 1,5-dən. Mənfi 13-dən 175. Təxminən deyək ki, buradır. Qollarda yuxarı. Uşaq, bu koordinat başlanırdan simetrik deyirsə, koordinat başlanırdan simetrik deyirsə, onda bu ifadə nə olacaq? Koordinat başlanırdan simetrik deyəndə gəlib buradan keçəcək bura. Yəni, koordinat başlanırdan simetrik olanda A-sı olacaq. A-sı alacaq 3 idi. M oldu mənfi 1 tam onda 5. N oldu mənfi 13 tam 175-di. Onda koordinat başlanırdan simetrik deyəndə yeni funksiyamız nə olmalıdır? A-sı mənfi 3, işarə dəyişməlidir. M-i, bütün işarələr dəyişməlidir. Çünki koordinat başlanan nəzərindən qrafik bir olur. M-i, müsbət 1 tam onda 5, N-i olacaq 13 tam 175. Yəni, bizə bu lazımdır. A-sı mənfi 3 cavabları, A-sı mənfi 3 cavabları, demək, A variantı gedir.
Ya B'de, ya C'de, ya D'de, ya N'de. E variantında. Orada da. M'in kıymetini indi baxaq. Mesela B variantında M'in kıymetini kadar tapaq. M'in kıymeti neydi? Mənfi bölü 2. Mənfi 9 bölü 2 bırak mənfi 3. 1, 9 bölü mənfi 6. Mənfi 9 bölü mənfi 6. Müsbət 1 tam onda 5. Bu olan. Demek B'si de müsbət, A'sı da mənfi olan cevablar hansı variantlar? B'si müsbət, A'sı mənfi. Yəni bu şəkildə olanlar. Demek onda D ilə elə gedir. D ilə elə getdi. Qaldı ya B ya C. Ondan sonra gelip N tapır. Onlardan N de beraberdi. Məsələn B variantını tapırıq. 4 bırak mənfi 3. Bırak 7. Çıxar 9'un kvadratı bölü 4 bırak mənfi 3. Mənfi 84 çıxar 81 bölük mənfi 12. Bu deli mənfi 165 bölük mənfi 12. Bu müsbət edin onu işlemiz etmiş. Bəli o deli yalnız bir variant var. Bu cür şəkildə. İndi baxırız ki 18 ab soxunu nəzərin. Ab soxunu nəzərin deyirsə. İndi olacaq grafımız ab soxunu nəzərin. Bir dəni tapaq. A'sı 5'dir. M'in tapaq. 13 bölük 2 bırak 5. 1 tam 14, eni beraber 4 vurak 5 vurak 4 çıxar 13'ün kvadratı böyle 4 vurak 5 20 hashtag hashtag çıxar 169 böyle 20 o da beraber mənfi hashtag 9 böyle 20 bu da eləyəcək ki bizim təxminən mənfi 4 tam neçə 90'da 20'ye böləndə mənfi 4 tam %45'i nə edir? Mənfi 4'dan 89-20'ye bölüş olabilirim. Baxaq. 2'ye bölüş 89'u. Bu derece 44 tam 15. Mənfi bu derece 4 tam 45. Baxın. M'in müsbət 1 tam 14. N'in mənfi 4 tam 45. Bunun da grafiki təxminən gəlir. Düşecek deyib bura. Və qollar yuxarı. Bu səfər ab soxunu nəzərin simetri deyirsə. Bu olacaq ab soxunu nəzərin yuxarıdan aşağı. Yuxarı, aşağıya götürür yuxarıya çevirir. A'sı müsbət 5'dir. A'sı olacaq indi yeni ifadədir. A'sı olmalıdır mənfi 5. M olmalıdır mənfi 1 tam 10'dur. 3 yox. Absoxu nədən deyirsə. Absi qalacaq yəni 1 tam 10'dur. Eyni dəyişib olacaq müsbət 4 tam 45. Yəni A'sı mənfi 5. A'sı mənfi 5 olan cavabı ya C'dədir ya bizim D'dədir. Onda B ilə A, D, E getdi. Qaldı ya C ya da ki D. C variantında müsbətin M'i tapırıq. M olur müsbət 13 bölü 2 bırak mənfi 5. Bu 13 bölü mənfi 10 nedir? Bu mənfi 1 tam 13'dür. Bizde de 2 müsbət olmalıdır. Onun göre M mənfi olmadığına göre C variantı gelir. Qaldı cavab D variantı. 19 sual. Maraqlı suallardan biri budur. Şu anda 19 sual. Nədir maraqlısı hissəsi? Ən vacib hissəsi budur. Funksiyanın grafiklerinin yalnız iki ortak nöqtəsi var. Yalnız iki ortak nöqtəsi varsa deyirsə, demək ne edir? Birinci x kubu plus 3x kvadratı çıxaq. 9x beraber ay. Yalnız iki ortak nöqtəsi varsa bunu sola keçirib, beraberleştirir sıfıra. Buradan alın tapa biləcəyik. Vuruqları ayırmayın. X kvadratını çıxarsa x plus 3 çıxaq. 9'u çıxarsa qalıb x plus A bölü 9 beraber 0. Eğer bunun iki ortak nöqtəsi olmaz için burada x plus A bölü 9 ortak yaranmalıdır. Yani bununla bu ortak yaranmalıdır. Onda x eynidir. Onda A bölü 9'umuz da beraber 3'e. A beraber 27. A'nın bir cevabı 27 ise onda D variantı da, E variantı da, C variantı da gelir. Qaldı A variantından B variantı. A variantından B variantından necə tapa bilərik? Verilən mənfi 5 nöqtəsinin yerinə qoyub. A'nın kıymeti beraber değil. Yani bu ifade beraber olmalıdır A'ya. Onda A'nın yerine mənfi 5 kuanda. Görə mənfi 5 kuanda beraber olur mu mənfi 5'e? Yani x'in harada x gördü. Yalnız iki ortak noktasında yani bu tənliğin kökü demektir. Da. Yani A'nın mənfi 5 kıymetini yerine koyuyor. Her ikisinde. Mənfi 5 kıymetini yerine koyuyorsa bu olur mənfi 5'in kubu. Plus 3 bırak mənfi 5'in kvadratı. Çıxar 9 bırak mənfi 5. Beraber olmalı mənfi 5'i. Görüldü ödəmir.
Menfi 125 plus 75 plus 45. Menfi 50 plus 45 beraber menfi 5'i. Bəli ödədi. Demek tənliyin hansı kökü neymiş? A menfi 5 kıymetli. 20 sual. Düz xəttləri apsisi 2 olan nöqtədə kəsirsə. Kəsirsə deyirsə, hər ikisindən y tapılır. Y bərabər olur 10 çıxan a x. Buradan y bərabər olur 7 çıxan 3 x. Apsisi 2 olan nöqtədə kəsirsə, apsisin yəni 10 çıxan a x bərabər 27 çıxan 3 x. Və x-in yerini apsisin yerini 2 yazıram. 10 çıxan a vuraq 2 bərabər 7 çıxan 3 vuraq 2. Bu deyir mənfi 2 a bərabərdir. 7 çıxar 6 çıxar 10. Mənfi 7 çıxar 6 1, 1'dan 10 çıxar mənfi 9. A bərabərdir 4 tam 10'da 5'ə. 20'de cevap 4 tam 10'da 5. 21 sual düz xətlər ordinatı 5 10 nöqtədə kəsişir. Ordinatı 5 10 nöqtədə kəsişir deyirsə bu cəfər apsisləri tapı bərabərləşir. Yəni x bərabər 11 çıxar b y. Burada 2x bərabər 9 çıxar y. Buradan x bərabər 9 çıxar y bölək neçəyə 2. İndi 11 çıxar b y bərabər 9 çıxar y bölək 2-yə. Və harada da y görür yerinə 5 yazırıq. 11 çıxar b vuraq 5 bərabər 9 çıxar 5 bölək 2-yə. Onu 11 çıxar 5 bir bərabər 2'ye, 5 bir beraber 11 çıxar 2'ye, onda 5 bir beraber 9'a, 1 de beraber 1 tam onda 8'e. 22. sual. Funksiyadan grafiklerine sayısın ifadeyen gibi. Ben tavşana bakın, funksiyanın grafiklerinden de bak burada olan nöqtə, burada olan nöqtə, burada olan nöqtələr kəsişir. Kəsmə nöqtələrində, onda kəsmə nöqtələrində y beraber fx, yx beraber 2x plus 3 var ya. Bunlar bunun kəsmə nöqtələrində bu funksiyaların ilə özləri də bərabər, yəni fx bərabərdir. Olur j 2x plus 3'ə, yəni y bərabər olur jx. Yəni ilə hər birində, yəni bu nöqtədə, bu nöqtənin koordinat nədir? Mənfi 3 nöqtəsində, həmsinin 2 nöqtəsində, həmsinin 5 nöqtəsində bunlar kəsir. Yəni, demək f2-ni tapıq, jx, j 5 tapıq deməkdir. F2 bərabərdir, 2 vuraq 5 plus 3. Həmçin J5 də bərabər 2 vuraq 5 plus 3. Yox, F2 bərabərdir. Burada səhv edirik. 2 vuraq 2 plus 3, 7. J5 və 2 vuraq 5 plus 3. O ya da 13. Həmçin F mənfi 3 bərabərdir. 2 vuraq mənfi 3 plus 3. Mənfi 6 plus 3. Bu deyim mənfi 3. Bizə nəyə soruşur? F2-ni 7, J5, 13, çıxar, mənfi 3. Bu da 20 plus 3, cavab edilsə 23. 23-cü sual yenə də. Bunlar kəsmə nöqtələri, bunların bərabər olan nöqtələrdir. Yəni, onda elə Y-imiz yenə bərabər JX-ə, onda FX də bərabərdir, elə 2X plus 5-ə. Buradan yenə eyni qayda, F7 bərabərdir, olur 2 vuraq 7 plus 5. 19, J3 bərabərdir, 2 vuraq 3 plus 5, 11, həmçinin F mənfi 1 bərabərdir, 2 vuraq mənfi 1 plus 5, mənfi 2 plus 5, o da bərabər 3-ə. Bizdən F7-imiz 19, çıxaq J3-imiz 11, plus F mənfi 1-imiz də 3, 8 plus 3 bərabər 11-ə. 24-cü sual. F, J0, J, F2 ifadənin qiyməti tap. F, J0 mürəkkəb funksiyadır. Əvvəlcə bura J0-ı tapaq. J0-ımız, JX-imiz bu qrafik olunan. J0-ımız da bu nöqtədir. Olur bu nöqtənin koordinatı 0, 6. Yəni onda J0-ımız bərabər 6-ya. Oldu J0-ımız 6-sı. Onu biz nəyə tapacaq? Birinci funksiyadır. J0-ın yerini 6 qoyanda olur F6. Plus. Getdiyini bu birisinə. J F2 soruşur. J F2'miz F2'nin qiymətini tapıb. F2'nin qiyməti Fx'in funksiyasında aid. 2'nin qiyməti deyil buradadır. F2'nin qiyməti 3. Onda burada nə tapacaq? J 3. F6'miz haradır? F6'miz baxın. F funksiyası buradan gedir bura. F6'miz bax budur. F6'miz 5. Plus.
J3'miz. J3'miz de bu funksiyon J2'miz hansıdır? Bak buradan yukarıdan aşağı gelen. Onu J3'miz bak bunun bu noktasıdır. O da beraber 4. 5 plus 4 beraber 9. Yeni sual ama çok köşe sual. 25. sual. Şu an bir açı sualların okşarındandı. Yine bu kesme noktaları bunların beraber olduğu noktalardı. Yani fx'imiz beraber idi jx'e. Şu an beraberdi dedi. Ax kvadrat beraber x plus b. Biz burada ne inebileceğiz sonra? Burada bu kesme noktaları var. Kesme noktalarında koordinatlarını verip birbirine beraberleştireceğiz. Çünkü 2'de beraber olup 1'de menfi 1'de. Demek onda 2'nin koyduk yerine. Neyin yerine? X'in yerine. Olur. 2'nin kuvandı A bırak 2'nin kvadratı beraber 2 plus B'ye. Eyni gayden 1'e de menfi 1 koyduk. A bırak menfi 1'in kvadratı beraber menfi 1 plus B'ye. Bu fonksiyonunda aynen B'ni tapırıq. Neyi tapırıq? Bu olur. 4'a beraber 2 plus B'ye. Aşağıda da yazanda olur. A beraber menfi 1 plus B'ye. A'nın bu kıymetini aparıp yerine koysa veya tərəf tərəfə çıxaq ilə. Tərəf tərəfə çıxanda 4'a çıxaq A beraberdir. 2 çıxaq mənfi 1, B'ler de geri tərəfə çıxanda. 3'a beraber 3'e, A beraber 1'e. A'nın bir kıymetini yerine koyanda 1 beraber mənfi 1 plus B'ye, B'de beraber 2'ye. A 1, B 2 oldusa onda bizim funksiyamız ne olur? A'mız 1 oldu. Onda olur bizim funksiyamız. X kvadrat beraberdi. X plus neçiye? 2'ye. X kvadrat beraberdi. X plus 2. Yine bizden de bu ifade tapıldı. Bizi ne ineri? F menfikini soruşur. F menfikini aparıp fx'in özünün yerine koyuyor. F menfiki beraberdi. Fx funksiyamız oldu. X kvadratı. Jx funksiyamız oldu. X plus B'miz nesi oldu? 2. Hep menfikini yapar yerine koyandı. Onun menfikinin kvadratı 4. Sonra J3'ü yerine koyandı. Olur 3 plus 2 5. Hemsin J8 yerine koyandı. Olur 8 plus 2. J'de yerine koyduk 10. Ve bizden hep menfikini soruştu. 4 plus 3 J3 3 vurak 5. Çıxak 10. 4 plus 15 19 çıxak 10. Beraber dinleyiciye 9'a. Aşağı suallarıydı. 26. sual. Xətli funksiyalar için uyğunluğu müəyyən edin. Qraf qırağı kəsir. Qraf qırağı kəsmək için birinci bundan qabaq yazdım. Bak, 3 qaydan yazır. K1x plus B1. Y bərabərdir. K2x plus B2. Birinci. Kəsirsə K1 fərqli olmalıdır K2'dən. Sonra paraleldirsə K1 beraber olmalıdır K2'ye, B1 farklı olmalıdır B2'ye. Bu oldu paralel. Üste düşürse, onda olmalıdır K1 de beraber K2'ye, B1 de beraber B2'ye. Burada ne oldu? Üste düşür. Üste. Graf kıyarkerşi, K1 farklıdır K2 hansı taraftadır? Bakırız ki buradan X'in karşısında kemsalda. Üstünden 2 farklıdır. Belki 2'ye oldu A variantı. Nahal. Graf kıyarı paraleldir. Paralel olması normal. K1 beraber K2'ye. B'de farklı. 1'e olduğu C variantı. 2'ye A. Başka ne diyor? Graf kıyarı üstüne düşür. Burada emsal. Buna birincin 2x plus 6 bölü 2'nin her tarafın 2'ye bölsek. Buradan x plus 3. Ben paraleldir. Üstüne düşür. 3'e D. Başka ne deyir? Graf kaya koordinat başlarında kesişir. Xeyr, koordinat başı kesişmesi 0-0 olmalıdır, alınmır. Veya bir deyir ki, graf kayarı absoluğun müsbət istiqamətində kör budağı əmələ gətirir. Burada da kör budağı əmələ gətirmək üçün K0-dan küçük olmalıdır. O da yox deyir, cevap deyir bu. 1-2-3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 -
bilsin. Funksiya bölməsi uşaqlar üçün ən çətin bölmələrdən biri sayılır. Y bərabər kx plus b funksiyasının qrafiki M0,4 nöqtəsindən keçir. M0,4 nöqtəsindən keçirsə, yerinə qoysa, 4 bərabər k vura 0 plus b, onda b oldu 4. Onda funksiyamız oldu kx plus 4. Və a 1 mənfi, b mənfi 5 nöqtələrində keçən düz xəttə paraleldir. Bu nöqtənin ki, düz xəttə paralel deyirsə,
KB hastalığını tapmış olur. Neyiniz? BN 4 taptı. Kan tapı atsın. Paralel değilse birinci biz paralelin gaydasını ayırdık. K1 beraber K2 olmalı. Biz neye tapı aldık? Kan. Onda bu düz katın tenliğini tapı atıyorum. Birinci. Hangi düz katı olacak? Bu K eksi pi. Burada yerine koyacağız. Bir menfüsü, bir de menfüs bir şey. Aslında K'nın düsturu var ki, K'nın bir düsturu var ki, K beraberdi. Burada kalmışalı. Y2 çıkar Y1 böyle X2 çıkar X1. Bir düstur var. Düsturun tabirleri. Bu olsa 5 çıkar menfi 3. Böyle aşağıda menfi 3 çıkar 1. Bu dediğir 8 bölü menfi 4. O da beraber menfi 2'ye. Onda K'mız oldu menfi 2. B'miz de oldu 4. Menfi 2'ne vursak 4'e. Böyle K oldu menfi 4. Menfi 2. Onda olur menfi 2 bırak 4. O da beraber menfi 8. Bir başa cevabı yazabilir. Ve alttaki KX plus P'de bir menfikini, menfisi, menfis 5'i yerine koyup oradan K ile B'ni tapı olur. Ama düstur bilse daha mesleğe olur. Çünkü vakit gitmeden. 28. 2X plus B fonksiyonun grafiği absorunu A, oradan tokunun B noktasına kesir. Bu düz katte perpendikülör olan ve B noktasına kesen düz kat absorunu C noktasına kesir. Perpendikülör absorunu C noktası, A ve C noktası arasında mesafeni tapar. Şöyle gel bu misal halletmesi en rahat yoluna göre. Nerede en rahat yolu? Bu nokta A noktasının koordinatı verilir. A noktasının koordinatı menfi 0. Ve bazı noktaya ait idi. A noktası 2x plus b. Apar yerine koyanda y'nin yerine 0 beraber 2 bırak menfi 3 plus b. Burada alınır ki b beraber 6'ya. B 6 ise onda fonksiyonumuz oldu. 2x plus 6. Geldik burada ikinci meseleye. Fonksiyon bu şekildedir ve hepsinin bir de, ikinci maddeye ki B noktasına kesir. Bu düz katte B noktasına kesirse bu fonksiyon ait ise yani 2x plus 6'ya bak bu noktanın da koordinatı B noktamızın da koordinatı 0,6. 0,6'ın yerine koyan da olur 6 beraber 2 vura 0 plus 6. Yani 6 ödüyor. Yani B noktasının koordinatı buradan göre 0,6'ın hardanalı. B'imizin koordinatı bir başa burada 0 veya y noktası. 0 herhangi bir y noktası değil. X'e 0 veren de y'ini alacağı y kalmalı. Yani y beraber 2 vura 0 plus 6. Buradan görsen ki y 6'dı. Yani B noktasının koordinatı oldu 0 6. Mesela B noktasının koordinatı 0 6 ise onda o B noktası oldu 6. En rahat yolu budur. Ve buradan 90 derece bu da altını kesişte. O A'mız ne çıkar? O A'mız bak buramız oğlu 3. Pifagor teoremi yok. Düz bucaklı uç bucakta bir kayda var. Net böyle bir kayda. Düz bucaklı uç bucakta eğer bura 90 derece olursa bura mündürlüğü bura 90 derecedir. Emin yazısı bir üstü var. H kvadrat beraber emine. Yani o ağımızın mesafesi nesi oldu? O ağımız 3. O B'miz nesi oldu? 6. Onda ne olacak? OB'nin kvadrat beraberliği. OA bırak OC'ye. Yani emine. Buradan da OB'nin kvadrat yani 6'nın kvadrat beraberliği. OA'mız 3 bırak OC'ye. Buradan tapıyorum ki OC beraber 12'ye. OC'miz 12 ise onda S noktasının koordinatı nesi olur? S noktasının koordinatı olur 12 0. S noktasının koordinatı 12 0 ise mesafe soruşursa onda AC mesafesi beraber 3'ü burada yani OA plus OC. O da beraber 3 plus 12. O da beraber 15. 29. sual. Fonksiyon grafiklerini emele getirdik. Kapalı figürün sayesini hesaplayın. Şöyle. Mesela grafikleri çekerek alınan figürün sayesi düsturundan istifade etmeyi elde. Grafikleri çekmiyorsun. Bu hangi fonksiyonu? Modül fonksiyonu. Modül fonksiyonu A beraber menfi 1'di. Ümumiyetle modül fonksiyonu yazık. A bırak 2 çıkar m plus n'di. Burada a'sı menfi 1'di. M'i birinci de 3'tü. N'i 5'ti. Bunun grafikini kurar. A'sı menfi 1 kollar aşağı. M'i 3, N'i 5. 1, 2, 3. N'i 5, 1, 2, 3, 4, 5. Bunun noktası tekmenin bura. Ve harada 0'a çevirir. Harada 0'a çevirir. Bu olacak. A'mızın kıymeti bir yani harda sıfıra çevirdiğini tapar. Bizi sıfıra çevirir. Tapar ki menfi.
2+3+5 beraber 0'a. Buradan alındaki menfi modda 2+3 beraber menfi 5'e. Modda 2+3 beraber 5'e. 1'e 5 olsa x beraber 8. 1'e de menfi 5 olsa 3 beraber menfi 5'e x beraber menfi 2. 1 menfi 2 noktasını kesecek. 1 de opsiyonlu noktasını kesecek. Bu noktasını kesecek. 3, 4, 5, 6, 7, 8. Gelmiş olalım. Bunun grafikini kurmak için. Bu noktanın oldu. X1'imiz 8. X2'imiz oldu. Menfi 2. Bunu çekmek için birinci damalı verip çekerdik. Damalı verip çekerdik. Andırardık. Onu daha efekt olur. İyi bir yok. Bunun grafiği oldu. Bakın. Bu noktadan geçti. Bir de ve bu noktadan geçti. Koordinatlarımız 1 oldu. Menfi 2. 1 oldu. 8. Bu noktamızda nesi oldu? Bak buradan buradan da oldu. M'imiz 3. Elimiz neyse oldu? 5. Yani bu tepe noktasında buradan buradan da mesafen bildik. Bu 7 yazdık. Geçti ikinci. İkinci ne? Göğü yazdığını yazacak. Ne? Ne göğü yazdığını? Y-X'imiz beraber 2+3'den görür ki A1'di. E'mi müsbet 3'di. E'nin menfi 5'di. Ve hemçinin bunun sıfırlarını tablı. 2+3+5 beraber 0'a. Modulu 2+3 beraber 5'e. Burada 2+3 beraber 5'e. X beraber 8'e x1 yine 2+3 beraber menfi 5'e x2 ile beraber menfi 2. Yine yeni noktadan kesip bu sefer menfi 2 ile 8'den sadece m'imiz 3 bu sefer n'imiz ise geri düşür aşağı menfi 1 menfi 2 menfi 3 menfi 4 menfi 5. Geri düşür buraya ve grafikte aldık kollar yukarı. Bu bırakışa bir numara düşen sual olur. 2021'di yoksa 20'ydi dersin. Pandeminin en kızgın vaktindeydi bu sual. Alınan figür olur romb. Rombun da sayesinde de diagonallar hasilini yersin. Diagonal hasilinde de buradan buradan. Burada menfi 5 idi. Buradan buradan da 5 idi. Buradan buradan 5 burada 5 burada. Buranın içeri diagonal 1 diye 1 beraber 10'a. Hemsin bak buradan buradan menfi 2. Buradan buradan da 8. D2 ile beraber 10'a. S ile beraber D1 bırak D2 bölü 2. D1 yani 10 bırak 10 bölü 2 cevap 50. 29'da cevap 50. 30'da uşaklar bir zahmet siz yazarsınız. En akıllı sual saklamışım. Sebep oldu ki 30'da funksiyon bölmesi kabul ve bırakışa düşen sualların izahını vereceği. İzahda o sual var. E'ni düşürüm imtihanı ona göre orada da izahını vereceği. Hem o videoya bakarsan bu videoya. Görürsünüz ki hamısın. Bütün funksiyalarda düşen sualları her birinin izah vermişti. Her biri de bırakış ve blokun düşen suallardı. Yani funksiyon bölmesini tam bir şekilde burada baksanız görürsünüz ki bu sualların hamısı kabul ve bırakışa düşür. Sağ olun şoklar.